Bax, Çingiz, yaxşı ideyə həmişə dəyər verdib. Bu ixtirama təkər adam vermişəm. Mən yox deyirəm. Giş-giş fikirlərlə gəlirsiniz hər dəfə. Gəlin adam kimi bir şey ixtira eləyin. Lüm-lüt oturmuşuq burada. Neçə ildir ***biz donur. Bir nəfər paltara ixtira eləmirik. Təkər nədə? Yumru bir şey düzəldib gətirmirsən, bizə soxursan. Özdə o nə irən zatı səncən? Bu şəhərdənin konsert adlarını oxşur. Təkər. Bir dənə yönün adam gəlmir, Allah.